Müğənni Aysun İsmailova Xəzər TV-də yayımlanan 5-5 verilişində qonaq olub. Qalanyus xəbər verir ki, gənc müğənni efirə həddən artıq açıq-saçıq geyimdə gəlib. Bu məqam isə aparıcı Zahir Kəmalın diqqətindən qaçmayıb, aparıcı Aysuna irad bildirərək açıq yerlərini bağlamasını xahiş edib. Rejissora isə iri kadrlar versin deyən Zahir müğənninin sinəsini görməməsin deyə ona qadağalar qoyub. Aysunun açıq-saçıq geyinməsi tamaşaçıların da marağına səbəb olub.